İtler yanımızda, itler yuvamızda, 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 itler yanımızda. Sizde yaşamak çok çetin, onu bile çok görmeyin. Sizde yaşamak çok çetin, onu bile çok görmeyin. Onu böyle çok görmeyin. Sede yaşamak çok kötü. Onu böyle çok görmeyin. Ondan sen. Onu yaşamak çok kötü. Onu böyle çok görmeyin. Ondan sen. Çık yolda. Ondan sen. Çık yolda. Çık yolda. Tamam, tamam, tamam. Çete yaşamak çetin, onu bile çok görmeyin. Çete yaşamak çetin, onu bile çok görmeyin. Gel kıbra. İtler yuvamızda, her yanımızda. Can grubu, yerlerinde alın. Olay yok. Adam var mı? Hareket eyle. Var var doğrudur. Üçüncü ne? 34 gün. Gel gel. Orxan müəllim, saxlananlar hara aparıldı? Mən Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə məlumat alaq. Ümumiyyətlə, aksiyaya niyə müdaxilə edir? Aksiya icazəsizdir ona görə. İcazəsiz aksiya nədir? İcazəsizdir də. İcra hakimiyyətindən razılaşdırılmamış aksiyadır. Razılaşdırılmamış aksiyadır ona görə. İcra hakimiyyətindən. Razılaşdırılmamış aksiyadır. Bilinmir.
Saxlanılmayıb heç kəs, hələ ki. Bəs hara aparılıb? Məlumat verəndə sizə Daxili İşlər Nazirliyi mətbuat xidməti. Polis maşınına mindirilib hara aparılmış? Yəqin aidiyyatı üzrə aparılıb. Mane olmayın burada. Zəhmət olmasa keçin. Tədbir qurtarandan sonra sizə məlumat veriləcək. Xanım. Tədbir qurtarandan sonra məlumat verilir. Zəhmət olmasa keçin, maneçilik törətməyin. Zəhmət olmasa keçin. Sizin işinizdə maneçilik törətməyin, siz də bizə törətməyin. Zəhmət olmasa. Təşəkkür. Sağ olun.